Hamımız Ömərə sual verəcəyik. Ömər bayaqdan sual cavabda iştirak eləməmək üçün min cür bəhanə elədi. Qalx Qəfər, birinci sən sual ver. Təbii gipsin formulu nədir? Qalx Ömər ayağa. Kalsiyum SO4. Kalsium SO4 ölü gipsdir. Nə qədər su olmalı ki, təbii gips olsun? 2 H2O. Əyləş Qəfər. Nuray, sən sual ver Ömərə. Magnezitin formülü. Maqnezitin F nə? F F, nə? FO3. Magnetit. Magnezit. Hardan al? Nerede o? Ay, sizin dediğiniz. Maqnetit demir, maqnetit. Özün denə Nuray. Magnezyum CO3 var. Sən dediyin maqnetitdir. Ha. Nuray, o biri Nuray qalxsın sual versin. Natrium birləşmələri alov hansı rəngdə? Qırmızı. Sarı. Sarı rəngə əyləş. Fatma. İki renk var. Fatma, hə. Alüminiumu kim kəşf etmişdir? Alüminium hansı alim kəşf eləyib? İlk dəfə alıb. Bilir. Veli. Veli. Böler. Nə qəşəng köməksən, yəni hamısı şübhədə. Sən ver Ayşə. Mən istəyən sual versəm olar. Olar. 5 dənə də verə bilərsən. 5. 3 dənə. Hə. Allah. Ən çətin əriyən metal və neçə dərəcədə əriyir? Krom. 2 dərəcə. E, ofra. 3900. 3900. Sonra, 3290. sonra Mən bunu 2 dənə verirəm. Korroziya ləng gedən proses. Korroziya. Korroziya ləng gedən prosesdir, yoxsa sürətli gedən prosesdir? Korroziyada ləng gedən. Ləng gedəmədi. Hə, denə. Cavabı nə oldu Ayşə? Qızıl və platin. Yox, korroziyaya girməyənlər qızıl və platin, amma korroziya ümumiyyətlə ləng gedən prosesdir. Krom müəllim korroziyada. Ondan Özün denə. Natrium klor kalium. Leyla sual ver. Müvəqqəti cavablığı aradan qaldırmaq üçün nə etmək lazımdır? Müvəqqəti codluğun aradan qaldırma üsulları. Su vermək lazımdır. Suyu qaynadırdıq. Sonra soda əlavə edirdik. Bir də Duz. nə idi Leyla? Oraya soda əlavə etmək lazımdır, suyu qaynatmaq lazımdır. Bir də əhəng südü əlavə edirdik. Əy, Bir də bir. Mən süd daşı formulu. Daimi cavablı və müvəqqəti cavablığı aradan qaldırmaq üçün ortaq xüsusiyyətlər. Ortaq hansı üsul idi ki, hər ikisini aradan qaldırırdıq? Suyu qaynat. Soda. Aha. Aydan sual ver. Əyləşin. Bor yarım. Bor yarım qrupuna hansı elementlərə aiddir? Berelium. Bor. Başı bordur. Bor. Mən yenə. Denə. Alüminium. Qalyum. Bir də Talyum. Aha. Yasin sual ver. Hesaplardan biri. De görək. klorür. Yox. Ağlıma sual gəlmir. Yaxşı, əyləş. Sual. Qəlab torpaq metallarını sayın. Neçə necə istəmirsən? Həm sonra məndən belə. Neçənci qrupdan onu dedim. 1. Qələvi torpaq 2. Düz demişdin. Hansılar idi? Kalsium, Kalsiyum. baryum, baryum, Baryum. stronsiyum, radium. 4 dənə. Nə, ver Nuray. Nuray eləmir. Nuray dedin mən. Hansı maddə suyla reaksiya keçirir? Yazır öyle. Ən asan. Hər ölüm mən. Üçüncü qrupdan. İkinci qrupdan nədən? Citium. Lityum və maddələr suyla reaksiya. Hansı maddələr? Denə Nuray özün. İkinci qrup elementlərindən berelium girmir. Bəli. Mən bir də demirəm. Yox, mən Denə. verməz. Verməz. Bir nəfər ezmən o 50 nəfər. Dolomitin formulu nə? Nəyi? Dolomit. O nə? O nasıl var? Mən də bilmirəm. Hələ var. Niyə? Keçmişik. Magnezyum. Nərgiz sual ver. Alüminium metallar arasında neçənci yerdədir? Yayılmasına görə. 1. Mən birini də verirəm. Ver. Azərbaycanda dəmir birləşmələrini harda rast gəlmək olar? Kösəsçələ. Daşkəsən. Daşkəsən. Bir daşkəsən. Daş kəsən. Daş kəsmə. Ay, daşkəsən. Ay, tarix. Dağ tərəfdə. Dəmir və frez təpələrdə rast gəlmək olar. Aha.